gəlib deyə qol qanad açam. Ey ana təbiyyət, sənə vurğunam. Budaqlar üstündən budağa uçan sizə ey qaran quşlar, sizə heyranam. Bir xəbər gətirin o Qarabağdan, didərgin ellərim çıxsın sığınaqdan. İşıq gözləyirik qaranlıqlardan, haqqın işığına özüm qurbanam. Bir tonqal yanğısı qovurğa iyi, uzaqdan deyərdi bizə hər şeyi. Hər bayram qabağı yorğan döşəyi daşıyıb havaya tökərdi anam. Boyatlı yumurta çox döyüşərdi, udan uduzanla şərik düşərdi. Durun ay uşaqlar, indi səhərdi, həmin duyğularla yatam, oyanam. Duymayam yaşımın üstündə yaşı, yığam bir ocağa bacı qardaşı. Anamız pay çəkə qaralı aşı, könlümdə gizlicə mən duyğulanam. Yazın nəfəsində çəmən çiçək tər, yenə bən öfşəyə yad olsun qəhər. Rəna vətən istər, vətən ayı ellər. Yurtda qapı pusam, baxam, oylanam.